Qoldan gəncə yavdan bərinə heç kim başına bu iş düşməsin. Assalamu alaykum, qadirli yurtdaşlar, hörmətli Törkgülüz və Törkgül rayon kanalına abunəçiləri, sağımızla, amamızla, həmmələrizə əvvələn var. Sağlıq, salamətlik, dünyada ən qımmat baxa, tinçlik, amallıq, sağlıq, salamətlik diləyimiz qadirli yurtdaşlar. Xuda haqlasa, bugün Özbekistan Ufi Yaxtılıq məxəlləsinə gəldik. Bir xeyriyyə proyektimizi başladıq. Öykdən Mayağam ilə birgəlikdə. Assalamu alaykum, həmməyə, salamu alaykum, salamu alaykum. Bu proyekti əvvələm çıxarmadik. Yenə bir azıraq mavlaq etmək durğana gəlir, şunun üçün gəldik, ağabeyk birəyinə, xuda xalasa. Əvvəl görməyə ilə buradan olsa, video davamında ötürməyə görüşsəniz təfsiyyət qalamız və bir sinimizə yardım gərək tutdu. Mavlaq tərəfləmə video davamında bilans etlənməsini göstərəmiz, xuda xalasa. Əlbəttə. Assalamu aleyküm. Yaxşım, sula. Yaxşı. 50 milyon, 60 milyon yaxıb yaxıb bu arada. 60 milyon, hə? İndi yenə şüncə gərək, hən kəmində? İndi, ova, indi gələmiz, doktor bilən nəsə gəlib, anıq bir nəsəni aitməyin doktor, hə? İçə çıqqana, nəsə. Son bir yerdə yanı ökistən iş etkən bir sabar ekən, 40 min dolar çıxdı, dedim. Onu ilk etkən etkən ekən də. Van Türkiyədə iş etdi. Ləkin, ya, donor nə? Şunun içində ekən də. Şunun içində, Azı Türkiyədə işə çəkmişsə özə indi bilmirəm. Bizlər ağzı qaysa yəni məbləğ qaxarımız deyir doktor. Şunun etəmiz də. Nə kisə ki doktor? Allah uzaq yerə şun. Məbləğ Türkiyədə o gəlsə Türkiyədə. Allah çəkin. Allah ağzı nə bəyət durğanı Türkiyədə tutdu da indi doktorlara təsir et duran Türkiyədə oturtdu məsələn. Davalanmıydı deyildi Türkiyədə analiz tapşırıb transport dolub nəyə qatnap analiz tapşırıb verə verədi ekənsən. Davalanmıydı ekənsən Türkiyədə. Gelişler bilsem şu Türkiye olan mı da Türkiye bu masa görəmiz nəsinə qarabdı, şəraitinə qarabdı. Bu doktor mabalaqdın çüşüyünə qarımız deyildi, gecə barğandan bu balaq aydı. Həm mən sələkin doğru gəl laxsız ki, bunu bu biraz qulaq lazım. Şu xalqdan, yardan, yardan. Ama yardama qaralı tuttuk o bana. Həm mən sələ doğru gəldim yana qulaq lazım. O aydın Xudaya şükür dərd tutdular yine Allah razı olsun bir taqqalar Xudayın toylarına verirsən. İlahi. Baxdım bu xalqın xalqına mənim ümidim. Ondan gəncə. Heç baxalaca qoldan gəncə yardan bəlkə. Sənə qatmasa Allahdan qaçsın, şu ballardan qaçsın. İlahi. Xudaya xalasan mən sizi yaxşı bulalım. Şu qız yaxşı bulalım. Şu balıqını versin. İlahi. Uğurumuz gündə. Şöyle sorayımız da Xudaya xalasan. Xudanın üzündən sorayımız. Dərdini veriyen. Şu basılan bərədi Xudaya xalasan. Hop, şunda birinci yenə getirilədən doktora. Nə haqda qalasan? Bəli. Birinci gündə davalanmağa getirəmə ya bir başqa analiz falan. Yox, analiz tapşırıb. Analiz qaytadan yaz, dori yazıb verdi. Sağdırıb nətdə. Az yerdə dori quyudur, nətə oturtma, şey bir azraq şamallaş nə çıxdı deyib nətdə də. Aha. Yəni bir şunun bilən nəsə, qulaq alasa Taşkentdən nə yibərəmiz deyib. Sonra o bir Taşkentdən yibərə dekən də, ya Taşkentdə yibər, Taşkentdən nə təmirə. İnap bilen kan almıştık metetti. Dedesinin kanını bilen bunun kanını kaçtı.
Az sonra Taşkent'teki Karanes kütüledi. Kim verim orada yinesi? Köçkülərin eləri yaxşı, əmməyə, nəsə, analizlər. Şulaq qonaqlarda. Yurttaşlar, yox, yurttaşlar. Dağlas yurttaşlarımız qaraqlım idi. Qoldan gəlçək, adamlara deyimikdən biz əvəm. Halbuki İxsanlı mükafatı İxsan. Sənəriyəm, Allahdan qaçdı Qudayım. Rəhmə. Sizlərəm, rəhmə, dinə şəkərli gəlib bir. Yürüb orta bir sələ. Sizlərəm, qollab durdan, qaydayım, qolab. Xuda xalasa yaxşı olub. Xuda xalasa toyları nə təmiz. Xuda xalasa. Yaxşı niyyətlə dua da oturur, ümidlə sevəm. Yurtdaşlara bir-bir dua qoyunlar, qoldan gəlincə yardım bərində. Əgər də şərait-şəraitləriniz bolsa, hamıya yurduma sətif sorab qalamız, musafir deyilərə, yurtdaşlarımıza hamıya. Ötən səfər gedəndə inanc nömrəni qaldırıb qoyamız. Karta nömrələ var, qoyurma, bir bank karta, ustaların karta nömrələrinin hamısı. Ülengen nömirlər, əməsi var, şuları qurub qalınız. Qoldan gəyəncə, ailələrinizdən artırıqəncə, yardım bərsəyinə, xudaxalasa, şu singimizə, birləyinizə minini versin. Əsələ, xudaxalasa, qoldan gəyəncə, tez-tez gət duramız, xarını alıb duramız, sünnətə mən deyincə, şuarlıqını bərib, biz ələmişə, yaxşı olub getdi, edəb, gələb, video çıxarab oluruz, biz ələmdən şey bərsin, əməyə şuarlıqını bərsin. Yüzlərimizi Allah razı olsun. Allah razı olsun. Əsas şeydə videomuzu yəkiliniz? Əlbəttə. Yaxşı, gələri yüzücəm, maraqmayın, qodayım. Canlan, sağ olun. Allah razı olsun, baxma, sağ aman yürünlə bağlam. Məsələ, yurttaşlar, ikrallarda telefonu işanç nömrəni qaldırıb qalmış. Siz ikini qoyamız mı? Siz ikini qoyamız mı? Kim bunu qoyamız? İşanç nömrəni. İşanç nömrəni zəddim yəndən, birə məsələn gəlib durub, Xoralarla yurttaşlarımız, məsələn, naxt olanlarımızla bir kollarına bərb itəri. Adres soğaçlar mümkün. Nə var? Görməkə gələrlər indi, şuna ait kanalda şanç nömrlə bir nömr qoq qoyamız. Karta nömrlə, özünüzün adınızda qoyur mu? Sizin adınızda. Valla, şu nömrlə qoq qoyamız, bir malal köynəzdən çıxanı, ixsana səyinə bulanı. Əlbəttə. Qadır yurttaşlar, xəmmələrizdən yenə bir mərtəyə yurttaşlarımızdan iltimas ətib qalanımız. Koldan gəlincə, yardan bərində heç kimin başına bu iş düşməsin. Həmmələ bizə rəhmət aytamız, xuda haqlasa, günü güllədə qollab-qollab durur əvində. Rəhmət, əmin. Allah razı olsun. Allah razı olsun.